Keçək müzakirə edəcəyimiz mövzuya, hansı ki biz 3-cü hissəyə başlayarkən sən də anonsunu verdin. Din xadimi işləmək istəyənlərlə bağlıdır, hansı ki onların attestasiyası həyata keçiriləcək, hətta attestasiya komissiyası da bununla bağlı yaradıldı. Maraqlıdır, hansı kateqoriyadan olan şəxslərə daha çox üstünlük veriləcək, bu istiqamətdə çalışmaq istəyənlər nə etməlidirlər və attestasiya prosesini necə həyata keçiriləcək? Suallarımızı dini qurumlarla iş üzrə Dövlət Komitəsinin şöbə müdürünə ünvanlayacaq. Hazırda studiya qonağımız Cahandar Əlifzadədir. Hər vaxtınız xeyir. Xoş gəlmişsiniz. Cahandar bəy, deməli, bizim üçün biraz qeyri-adidir bu xəbəri müzakirə eləməyə, danışmaq, din xadimlərinin attestasiyadan keçirilməsi və s. və ilaxır. Nə vaxta nəzərdə tutulub və növbəti mərhələyə kimlər keçəcək, kimlər keçməyəcək? Artıq bildiyiniz kimi dünənlər əslində attestasiya komissiyası deyil, hələ biz attestasiya keçirmirik. Yəni, hal-hazırda başlatdığımız proses din xadimlərinin təyin edilməsi üçün imtihandır və bu imtihan komissiyası təşkil olunub və artıq dünəndən də elan etmişik. İyun ayının 24-nə qədər sənəd qəbul olacaq və din xadimlərinin, İslam dinə aid din ibadət yerlərinin və ziyarətgahlarda din xadimlərinin təyin edilməsi, attestasiyası və tutuqları vəzifədən azad edilməsi haqqında qaydaya əsasən bir ay müddətində sənəd qəbulu, daha sonra 5 iş günü, yəni sənəd qəbulundan sonra artıq imtihan cədvəli müəyyən olunacaq və imtihan cədvəlində bitdikdən sonra, yəni namizəd artıq imtihandan keçdikdən sonra bir ay ərzində onların təyinatı prosesi başlayacaqdır. Buyurun, davam edin. Yəni, bu haradan başladı? Əslində, bildiyiniz kimi, fevral ayının 25-də Azərbaycan Respublikası Milli Məclisinin deputatlarının təşəbbüsü ilə din etiqad azadlığı haqqında Azərbaycan Respublikasının qanununun 8-ci maddəsinə müəyyən dəyişikliklər edildi. Həmin dəyişikliklərə əsasən din xadimlərinin təyinatı məsələsi müvafiq icra hakimiyyəti orqanının müəyyən etdiyi qurum tərəfindən həyata keçiriləcək. Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyevin 11 mart tarixli fərmanına əsasən həmin o qurum, dini qurumlarla iş üzrə dövlət komitəsi olduğu müəyyən edilmişdir. Yəni, bu gündən sonra din xadimlərinin təyinatı dini qurumlarla iş üzrə dövlət komitəsi tərəfindən həyata keçiriləcək və təyinatdan sonra Qafqaz Müsəlmanlar İdarəsində bununla bağlı müvafiq məlumat veriləcək. Eyni zamanda həmin qanunda attestasiyanın keçirilməsi ilə də bağlı müəyyən prinsiplər müəyyən edilmişdir ki və o attestasiya komissiyasının tərkibində də Qafqaz Müsəlmanlar İdarəsinin mütəxəssislərinin də iştirak etməsi nəzərdə tutulmuşdur. Bu məqsədlə dini qurumlar üzrə dövlət komitəsi tərəfindən din xadimlərinin təyin edilməsi, attestasiyası və tutuqları vəzifədən azad edilməsi haqqında qaydalar hazırlamışdır. Həmin qaydaların hazırlanmasında Qafqaz Müsəlmanlar İdarəsində mütəxəssisləri yaxından iştirak etmişdir. Buradan onlara öz təşəkkürümüzü bildiririk. Eyni zamanda qaydalar hazırlanarkən yalnız Avropa ölkələrinin təcrübəsi də, daha doğrusu əsasən müsəlman ölkələrinin və müəyyən mənada dövlət quruluşu baxımından, milli adət-ənənə baxımından Azərbaycana yaxın olan dövlətlərin təcrübəsi də öyrənilmişdir. Bu, Türkiyədir, Qazaxıstandır, Özbəkistandır, Tunis, Əlcəzar və digər ölkələr, İordaniyadır. Bu ölkələrin təcrübəsi öyrənmişdir və bir çox versiyalar müzakirə olmuşdur. Yəni, din xadimi təyin edilməsi üçün imtihan neçə mərhələdə olsun? Çünki bizim təcrübəsini öyrəndiyimiz ölkələrin də bir mərhələdən ibarət deyildi. Biz hal-hazırda müsahibə mərhələsindən ibarət bir prosesin keçirilməsini nəzərə tutmuşuq. Amma digər ölkələrin təcrübəsində həm müsabiqə mərhələsi var, yəni bildiyiniz kimi test imtihanları var və test imtihanından sonra isə müsahibə mərhələsi var. Hal-hazırda biz mövcud vəziyyəti, yəni kadr hazırlığı prosesinin bir tarixini, müxtəlif məsələləri nəzərə alaraq yalnız müsahibə mərhələsindən ibarət olmasının məqsədə uyğun hesab olundu və bununla bağlı Dini Qurumlaşdırıcı Dövlət Komitəsinin kollegiyası tərəfindən qaydalar qəbul olundu və Ədliyyə Naziri tərəfindən bu qaydalar qeydə alındı və dünəndən də bildiyiniz kimi artıq biz bu müsahibə mərhələsi ilə bağlı elanımızı vermişik. Artıq bu gündən etibarən vətəndaşlar öz sənədlərini təqdim edirlər Dövlət Komitəsinə. Kimlər bu müsahibələrdə iştirak edə bilər? Təbii ki, qanunlar bununla da yenə dini etiqad azadlığı haqqında qanunlar biz nəzər yetirməliyik. Dini etiqad azadlığı haqqında qanunun 4-cü maddəsində peşəkar dini fəaliyyətlə bağlı prinsiplər müəyyən edilmişdir. Həmin o peşəkar dini fəaliyyət haqqında o bəndlərdə din xadiminin bu
ali, dini ali və orta ixtisas təhsilli olan şəxslər olduğu bildirilmişdir. Və sənəd qəbulunda məhz biz bu prinsiplər əsasən həyata keçirir. Yəni, ali dini və orta ixtisas, yəni universitet, institut və yaxud da ki, kollec bitirən şəxslərin, sənədlərini qəbul edirik. Bu proses, yəni imtihanlar indiyə qədər din xadimi kimi fəaliyyət göstərən şəxslərə də aid ediləcək yəqin ki. Hal-hazırda yalnız, yəni bu... Din xadimi olmaq istəyənlər cəlb olunur, amma irəliyən mərhələdə yəqin ki, indiyə qədər fəaliyyət göstərənlər də cəlb edilə bilər. Hal-hazırda biz vakant yerləri çıxartmışıq. Yəni, vakant yerlərə müraciət edənlərin sənədlərini qəbul edirik. Təbii ki, bunda hal-hazırda din xadimi iştirak, olanlar da iştirak edə bilərlər, çünki din xadimliyi müxtəlif vəzifələrdən ibarətdir. İmam, həmin qaydalarda bu nəzərə tutulub. İmam mavini və dini ayinlərin icraçısı müəzzin və dini ayinləri, qadınlar üçün dini ayinlərin icraçısı. Məscidlərdə bu dörd vəzifədən biri üçün müsahibələr keçir. Hal-hazır ki, mərhələrimizdə biz imam və imam mavini vəzifələrinin müsahibəsini həyata keçiririk. Burada da hal-hazırda işləyən, yəni din xadimi kimi fəaliyyət göstərən şəxslər də, eyni zamanda fəaliyyət göstərməyən şəxslər də mövcud o kriteriyaları, tələbləri, yəni həyata keçirməyə bacaran insanlar da iştirak edə bilərlər. Mən nəyi soruşmaq istəyirəm? Məsələn, bəzi şəxslər var ki, ziyarətgahlarda və digər dini yerlərdə uzun müddəti fəaliyyət göstərirlər din xadimi kimi. Ola bilər ki, bəlkə də onlar həmin imtihana cəlb edilsə, heç o imtihanın, o müsahibədən keçə də bilməzlər. Bu proses icra ediləcək yoxsa yox və ola bilərmi ki, onlar məsələn imtihandan keçə bilməsin və işindən azad edilsin? Təbii ki, hal-hazırda imtihan da elə yerlərdə çıxarılıbdır. Artıq 39 vakant yer çıxartmışıq və 39 vakant yer, harada ki, din xadimi tələbat var, o yerləri çıxartmışıq. Növbəti mərhələrdə attestasiya mərhələsi də olacaq. Biz bu işi prosesi mərhələli şəkildə həyata keçirilməsinin məqsədi onu sayılıb. Yəni, bu prinsip etibarı ilə bütün hamısını birdən elan edib bu işi birbaşa həll etmək də mümkündür. Ancaq mövcud real vəziyyəti, kadrların hazırlanması və yaxud da ki, imtihan prosesinin keçirilməsinin təcrübəsini yoxlamaq məqsədi bu iş müəyyən mənada mərhələli şəkildə həyata keçiriləcək. Yəni, o siz dediyiniz din xadimləri, hansı ki, onların bir çoxunun, daha ki, qəbristanlıqlarda, ziyarətgahlarda din xadimləri var ki, din xadim kimi fəaliyyət göstərən şəxslər var ki, onların bir çoxunun heç Qafqaz Müsəlmanlar İdarəsi tərəfindən təyinatı da yoxdur. Yəni, bir növ onu biz sadəcə o kənardan baxıb din xadim kimi, hər hansı bir təyinatı yoxdur. Həmin şəxslərin təbii ki, mərhələli şəkildə bu imtihan prosesləri ilə bir neçə dəfə imtihan və attestasiya prosesi nəticəsində bu sahədəki insanların peşəkarlıq səviyyəsinin yüksəldilməsi nəzərə tutulubdur. Yəni, mərhələli şəkildə imtihanlar keçiriləcək və attestasiyalar keçiriləcək və attestasiyalar nəticəsində həmin o biz xoşagəlmə hadisələrlə qarşılaşırıq ki, bəzən din xadimləri adi Quranı üzündən, Quran kərimi üzündən oxuya bilmirlər. Və həmin o din xadimlərinin artıq bu dini sahədə fəaliyyətini məhdudlaşdırılacaq. Yəni, müvafiq təhsil olmayan, yəni dini təhsil olmayan şəxslər bu din sahəsindəki fəaliyyəti məhdudlaşdırılacaq. Bu birbaşa mollaların işinə də hansısa formada təsir eləyən amillərdən mi olacaq? Məsələn deyirəm, bir neçə dəfə rastıma çıxıb Azərbaycan dilində danışa bilmir, rus dilli insandır, amma dini ayinləri icra edir məzarlıqlarda və s. və ilaxır. Onların da işinə hansısa formada təsir eləyəcəkmi yeni layihələr, yeni qanunlar? Əlbəttə ki, bu qəbristanlıqların salınması və onları idarə edilməsi haqqında qaydalar var. Nazirlər Kabineti tərəfindən təsdiq olunmuş bir qaydalar var. Həmin qaydalara əsasən qəbristanlıqlarda dini fəaliyyəti həyata keçirmək, dini etiqadzatları haqqında qanun tələblərinə uyğun olaraq həyata keçirilə bilər. Təbii ki, bu qanun qəbristanlıqlardakı din xadimlərini də əhatə edəcək. Yəni, bu proses mərhələli şəkildə qəbristanlıqlar və ümumiyyətcə, dini ayin dediyimiz, bizim din deyə yadımıza düşən hər bir yerdə bu qanunun prinsipləri öz təsirini göstərəcək. Aydındır, mən müşahidəmi dedim, indi tamaşaçılar düşünər ki, bəs Azərbaycan dilini bilmir necə oxuyur. Sadəcə kitabdan ərəbcə tərcümə olunmuş versiyanı səsləndirir. Yəni, bu mənim müşahidələrimdir, bir neçə dəfə rast gəlmişəm. Artıq bizim müsahibə proqramımız da qəbul olunubdur. Həmin müsahibə proqramında
müsahibədə iştirak edəcək və attestasiyada iştirak edəcəklər. Yəni o müsahibə proqramı hər iki qrup üçün də eynidir. Həm attestasiyadan keçən din xadimləri, həm müsahibədən keçən din xadimləri üçün eynidir. Yəni orada milli qanunvericilik, yəni dini etiqad azadlığı haqqında milli qanunvericiliyimizlə bağlı suallar olacaq. Dini biliklərinin yoxlanılması ilə bağlı suallar olacaq. Eyni zamanda dil bilikləri ilə də bağlı sualların yoxlanılması olacaq. Təbii ki, Azərbaycan tarixi ilə, onun dünya görüşü ilə bağlı da suallar olacaq. Biz kompleks şəkildə yanaşmışıq. Yəni, bir din xadimi həyatda qarşılaşa biləcək. Yəni, dindarların müraciəti ilə bağlı, onların hər tərəfli dini biliyini artıra biləcək şəxslərin bu sahədə fəaliyyət göstərməsini təmin etməkdən ötürü bu işler hayata geçirilir. Cahandar Bey, siz prosesin içinde siz her gün demek olar ki bu qəbirdən olan şəxslərlə rastlaşırsınız. Ümumilikdə Azərbaycanda din xadimləri ilə bağlı əsas problem nədir və onlardan nə qədəri məsələn bu imtihanlarda həqiqətən də yaxşı nəticələr əldə edə bilər? Bir təxmininiz var mı? Bir gözü yarı baxanda heç olmasa nə isə demək olar? Biz ümid edirik bəzən də hətta mən deyərəm ki, inanıram ki, bizim Azərbaycanda kifayət qədər dini bilikləri yüksək olan, bu sahədə təhsil olan şəxslər var ki, onlar bu imtihanlarda müvəffəqiyyətlə keçib din sahəsində fəaliyyət göstərəcəklər. Çünki bizim ölkəmizdə artıq 30 ildən çoxdur ki, bu sahədə kadrlar hazırlayan müəssisələr var. Bakı İslam Universiteti fəaliyyət göstərib uzun illər. Eyni zamanda Bakı Dövlət Universiteti İlahiyyat Fakültəsi fəaliyyət göstərib. Eyni zamanda 2018-ci ildən artıq Azərbaycan Respublikasının Prezidentinin sərəncamı ilə yaradılmış Azərbaycan İlahiyyat İnstitutu artıq öz kadrlarını yetişdirir. Bu il Azərbaycan İlahiyyat İnstitutunun ilk məzunları da din sahəsində fəaliyyət göstərmək üçün hazır olacaqlar, belə deyək. Yəni bizim düşüncəmiz ondan ibarətdir ki, bugünkü Azərbaycandakı o bugünə qədər bu təhsil müəssisələrini bitirmiş kadrların imkanlarından biz istifadə edərək bugün dini durumumuzdakı, dini mühitdəki biz bunlara negatif hallar deyirik. Yəni dini kamil şəkildə bilməyib başqalarına din öyrətmək istəyən və yaxud da ki dindən müxtəlif məqsədlər üçün istifadə etmək istəyən insanların din sahəsindəki fəaliyyətinin fəaliyyətdən kənarlaşdırılacaq və bu sahədə yəni cəmiyyətimizin gözlədiyi bir mühitin yaranmasını təmin edəcəklər. Bizim inancımız tamdır bu məsələdə. Yəni düşünürük ki kifayət qədər potensiallı insanlar var, kifayət qədər təhsilli insanlarımız var ki, bu imtihanlarda iştirak edib müvəffəqiyyət qazanacaqlar. Daha bir maraqlı sual, maraqlı mövzu daha doğrusu, qeyri-İslam dini icmaları üçün də din xadimləri hazırlanacaq. Kifayət qədər böyük, həm də çox məsuliyyətli bir layihədir ki, bunu icra eləyəcəyik biz. Artıq proses necə olacaq, bəllidirmi təxmini? Belə deyək, bizim Azərbaycan İlahiyyət İnstitutunda hal-hazırda İslam, yəni iki ixtisas var, dinşünaslıq ixtisası və İslamşünaslıq ixtisası. Və biz gələcəkdə nəzərə tutmuşuq ki, Azərbaycan İlahiyyət İnstitutunda digər dinlər, mütəxəssisləri də hazırlansın. Hal-hazırda bir proyekt üzərində işlərimiz gedir, daha doğrusu artıq o proyekt həyata keçirilir. Azərbaycan Alban Uğudu Dini İcması ilə birgə həmin icmanın tələbatını ödəyəcək din xadimlərinin yetişdirilməsi üzərində işlərimiz davam edir. Yəni, birgə proyektdə dini icma ilə, orada bəzi dərslər dini icmanın mütəxəssisləri, müxtəlif fənləri isə Azərbaycan İlahiyyət İnstitutunun müəllimləri həyata keçirilir. Amma bu proyekti, bu işləri biz gələcəkdə daha da genişləndirmək, yəni Azərbaycanda olan bütün dini konfesiyaların din xadimlərini yetişdirmək üçün İlahiyyət İnstitutunda layihələr hazırlanır. Yəni, belə deyək, fikirlər var, yəni niyyətlərimiz var ki, bu sahədə də işlər görürsün. Yəni, görmək niyyətimiz var daha doğrusu. Cahandar Bey, uğurlar arzuluyuruq sizə işlərinizdə və həmin imtihanlarda, müsahibələrdə iştirak edəcək din xadimlərdə ümid edirik ki, özlərini doğrulacaqlar. Təşəkkür edirəm. Dini qurumlarla iş üzrə Dövlət Komitəsinin şöbə müdiri Cahandar Əlifzadə studiya qonağımız idi. Din xadimlərinin attestasiyası prosesindən imtahana cəlb edilməsi istiqamətlərində danışdıq. Vakant yerlər artıq təqdim edilib və din xadimləri bu müsahibələrdə iştirak edə biləcəklər. Və Cahandar bəyin qeyd etdiyi kimi proses gələcəkdə də kompleks şəkildə hər bir sahəni əhatə edəcəyimiz. Xeyirli olsun. Bunu